Ötən sutka ərzində Erməni silahlı birləşmələri tərəfindən mövqelərimiz ümumilikdə 19 dəfə atəşə tutulub. Müdafiə Nazirliyindən məlumat verilib. Bunlardan 16-sı Azərbaycan-Ermənistan dövlət sərhədinin Basarkəçər və Qaraqilsə rayonları istiqamətlərində yerləşən mövqelərindən, ordumuzun Kəlbəcər və Laçın rayonları istiqamətlərində yerləşən mövqelərinə müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutmaqla baş verib. Digər uch saat ərzində Rusiya südrumar ammalarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni Erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun mövqelərinə atəş açmaqla qeydə alınıb. Şəxsi heyət və texnikamızda itki yoxdur. Bütün hallarda Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.